danışır biznes. Maraqlı söhbətlərimiz olacaq satın almanla bağlı, inanıram. Çünki bir çoxların ümumiyyətlə Azərbaycan biznesi üçün bu belə deyək də yeni bir istiqamətdir. Yoxsa yox. Doğru vurğuladınız. Yeni dedikdə yanaşma, yeni ya, yanaşma, yeni yanaşma olan bir istiqamətdir. Bəli. Çünki çoxları həmişə yəni satılma mən təxminim artıq özəl şirkətlər formalaşanda böyük holdinqlər falan şeyləndə oradan artıq eşitməyə başladım. Belə bir necə ki marketinq belə deyək də çox uzaq vaxtlara ayrılmır. Yəni yaxın zamanlarda yəni yaxın yaranma, keçmişdə. Yaxın keçmişdə belə deyək yaranma məsələlərdir. Odur ki keçək suallara. Keçək suallara və şirkətin adı elədir ki, agro sözü var və avtomatik olaraq ağlımızda kənd təsərrüfatı canlanır və konkret olaraq şirkətin fəaliyyət istiqamətləri nədən ibarətdir? Bilək ki, o istiqamətdə bir sual veririz. Tamam, təşəkkür edirəm Rəhman bəy sualınız üçün. Qısa desəm, adından görsəndik kimi Agro Trade Supply bizdə həm kənd təsərrüfatı sahəsində fəaliyyət göstəririk. Belə ki, 20 min hektara yaxın ərazidə bir əkinlərimiz var. Sözsüz ki, bura daxildir taxıl əkinləri, qarğıdal əkinləri, günəbaxın əkinləri, yəni ölkənin fərqli regionlarında təsərrüfatlarımız var. Bunun yanında artıq bir 10 ilə yaxın fəaliyyət göstərən un dəyərmanlarımız var. Deyə, Abşeron taxıl, Delta qrupunun tərkibində olan Bismak, Makaron un zavodu. Ümumi olaraq, belə deyim, həm kənd təsərrüfatında varıq bugünləri, həm soya emalı ilə məşğul ölkənin yeganə soya emalı zavodu var bizim deyək, müəssisələrin tərkibində. Daha sonra yem fabrikamız var, hansı ki iri buynuzlu heyvandarlıq və quşçuluqlar üçün yem istehsalı ilə məşğulluq. Yəni, böyük bir deyək, holding deyək və tərkibində 8 dənə müəssisə var. Kənd təsərrüfatı, qida sektoru, çünki bizdə qənnadı məhsulların istehsalı da var, yağ emalı və yem istehsalı. Mən deyərdim, sizin məşğul olduğunuz biznes profili kifayət qədər çox maraqlıdır, amma çox bir spesifikdir və çətin biznes profili. Doğrudur. Yəni, çünki hər an, hər hansı bir təbiətlə də bağlı olan biznes deyə bilsən necə. Təbiətin şıltaqlığı oldu, hop, biri gördü məhsul. Çox doğrudur, çox doğrudur. Bu illəri məsələn, elə sözünüzün nə baş verir bu illəri? Sözün qüvvəti məsələn, bu illəri biz deyək əsasən buğda alışlarını həyata keçirdik. İllik təxminən bir 120-130 min ton buğda öz daxili istehsalımız üçün alaraq və buğda da yetişdiyi dövr var. Deyək, iyun ayından başlayaraq, iyun-iyul aylarında buğda biçilir yerli bazarda və daha sonra deyək, bizim daha çox ixal etdiyimiz ölkə olaraq Rusiya, ki Rusiyada da təxminən iyul ayında başlayır biçinlər və biçin zamanı ən belə deyim, qorxduğumuz məqam havanın çox yaxşı keçməsidir ki, yağıntılar olmasın. Bu bizim işimizi çətinləşdirir. Amma buğda, bu illəri buğda özü ya, suyu sevən suyu sevən amma yetişmə fazasında, yəni biçim fazasında. Artıq siz onu gedirsiniz sahədən kombaynlarla biçməyə. Sizə lazımdır ki, hava çox yaxşı olsun, yağıntı olmasın. Həm deyə texnika girib işləyə bilsin. Həmçində yağıntılar olanda deyə indi bu Klekavena deyən göstəricisi var, deyə bu gluten göstəricisi buğdanın. Yağıntılar olduqda artıq bir növ bir onu yuyub aparır həm buğdanın və buğdanın keyfiyyəti aşağı düşür. Məsələn, bu illərə həm yerli bazarda biz bunun çox ciddi sıxıntısını çəkdik, həmçinin Rusiyada da biçin zamanı ciddi yağıntılar oldu ki, yəni bu da buğdanın keyfiyyətinə çox ciddi təsir edir, həmçinin onun biçilmə prosesini uzadırsa deyən kimi. Yəni, dəyişən faktorlar çoxdur. Bu da işimizi biraz da daha çətinləşdirir. Bu necə bir biznesdir? Yəni, istənilən adam bu sizin sahədə adı çəkilən biznesi qurub işləyə bilər. Bu zənciri qurmaq çətindir mi? Yəni, biz əgər böyük siz elə rahat danışırsınız ki, mən elə bilirəm rahat elə. Yox, böyük pəncərdən baxırsa, yəni çox çətin. Ümumiyyətlə, kənd təsərrüfatı sahəsində biznesin məşğul olanlar, yəni ki, dinləyicilər arasında var. Çox çətin bir sahədir. Çünki dediyimiz kimi, dəyişən faktorlar çoxdur. Bu iqlim faktoru var, son illər yaranmış, deyək, suvarma ilə bağlı ciddi sıxıntılar var ki, deyək, yağıntıların miqdarı azalır. Əgər sizin, deyək, müasir suvarma sistemləriniz yoxdursa, siz dəmiyə əkinçiliyi ilə məşğulsunuzsa, yəni belə yağıntıların ümidinə qalmışsınızsa, yağıntı olmayacaqsa, məhsul da olmayacaq. Yəni, və yaxud da məsələn, son illər bu biznesə ən böyük təsir edən digər faktorlardan biri, hansı ki, qiymət artımına səbəb olub, bu gübrə və dərmanların qalxmasıdır. Elə gübrə dərman qismi var ki, 4 dəfəyə qədər qalxıb. Yəni, bu Rusiya-Ukrayna müharibəsindən sonra baş verdi. Əslində qalsa bu müharibənin də, bu konfliktin də təsiri oldu, amma bu konfliktdən öncə də ümumiyyətlə bu tendensiya var idi. Ümumiyyətlə gübrə dərman qiymətləri qalxırdı və sözsüz ki, bu müharibə konflikt də bir növ bu qiymətləri yenə də qalxmasına gətirib çıxartdı.
Siz deməli şirkətdə satın alma şöbəsinin rəhbərisiniz. Doğrudur. Satın alma ilə bağlı mən biləm ki, müəyyən suallar var. Gəlin dinləyicilərimiz də bilsin ki, ümumiyyətlə sizin məşğul olduğunuz iş nədən ibarətdir? Ümumiyyətlə bu nədən ibarətdir və bu şəffaflığın artırılması ilə bağlı hansı işləri görürsünüz, hansı işlərlə məşğul olunur? Çox sağ olun, Mənim suala görə. Bu ümumiyyətlə şəffaflıq bir geniş bir mövzudur. Yəni onunla məncə saatlarla danışmaq olar. Qısa olaraq deyim ki, satın almanın rolu nədir şirkətlərdə? Yəni bizə dediyim kimi bir qrup şirkətlərdir. Harasa bir 20-yə yaxın bir komanda mövcuddur. Sırf satın alma komandası müəssisələrdə. Biz sırf satın almanı danışırıqsa mütəmadi sorğular gəlir deyək bizə son istifadəçilərdən. Bu satış komandasından ola bilər, istehsalatdan ola bilər və ya anbardan ola bilər. Həmin soruların doğru zamanda, doğru keyfiyyətdə çatdırılması və təhvil verilməsi bununla məşğul. Yəni bir növ şirkətin aldığı hər bir şeyi, alışlarını icra etməyə çalışırıq ki, burada da sözsüz ki, vurğuladığım məqamlar keyfiyyət önəmlidir, doğru zamanda çatması önəmlidir, doğru tədarükçüdən alınması önəmlidir. Yəni bütün bunlar günün sonunda şirkətə çox ciddi bir dəyər yaradır. Bir fasiləsiz istehsalı təmin edir, çünki biz deyək xammal vaxtında ala bilməsək, artıq müəssisə bütün strukturları işləsə belə fəaliyyət dayanmış vəziyyətdə olur. Yəni bir növ mən bu təchizatın özünü, təchizat zəncirinin özünü insan orqanizmindəki bir onurğa sütununa bənzədirəm. Yəni necə ki onurğa sütunu doğru düzgün işləməyəndə insan fəaliyyət göstərə bilmir. Bu zəncir də, bu satın alma da doğru düzgün işləmirsə, artıq ciddi nöqsanlara gətirib çıxardır. O şey qaldı şəffaflıq tərəfini. Sözsüz ki, şəffaflıq, ümumiyyətlə satın almada şəffaflıq mövzusu illərdir çox təəssüf ki, daxili bazarda həmişə problemli bir sahə olub. Amma biz bunun üstlərində işləyirik və necə təmin edirik sualına gəldikdə isə, sözsüz ki, birinci doğru düzgün izlənmə yaratmaq lazımdır. Yəni hesabatlıq yaratmaq lazımdır. Hər bir şey şəffaf şəkildə keçməlidir. Bu daxili prosedurlarda, daxili satın alma siyasətində öz əksini tapır. Həmçinin deyək, bunun izlənməsi üçün bir ERP sistemlərdə biz bütün bu dataları işləyirik sistem üzərindən ki, artıq kənardan belə üçüncü şəxs audit gəlib baxanda bütün bunu izləyə bilsin ki, alışlar necə olub, kimdən alınıb, necə alınıb. Sözsüz ki, iri həcmli alışları biz artıq tender üsulu ilə həyata keçiririk. Yəni müəyyən qapalı zərflərdə alırıq, müəyyən tender komissiyalarında qərarlar verilir. Yəni bu kimi faktorlarla biz o şəffaflığı təmin etməyə çalışırıq. Sözsüz ki, istənilən halda biraz da bu mütəxəssislərin peşəkarlıq məsələsində də gedib çıxır. Çünki nə qədər də yaxşı sistemlər qursan belə, əgər o insan başqa yol axtarmaq istəyəcəksə, əmin olun ki, istənilən və çox ideal bir sistemlərdə belə kənara çıxmalar eləyəcək hansı yolun tutub. Amma bu dediyim faktorları nəzərə alaraq biz o şəffaflığı təmin etməyə çalışırıq. Bəyəqləri, özür istəyirəm, mən bir xarşaya çıxmam burada. Mən belə başa düşdüm, yəni ki, dinləyicilər də belə anladılar ki, bəyəqləri elə Günbeyin özü də tiblə bağlı bir misal çəkdi, onurğadır, yəni insanın orqanizmi ilə bağlı. Mən belə başa düşdüm ki, biznesdə satın alma elə bir ki, tibdə götürsən terapevt. Yəni hər şey qəbul edir, sonra yönləndirir artıq. Yəni bu misal üçün sən get cərrahiyə, sən gəl bu tərəfə və s. filan. Da buyur, növbəti sual ver. Aha, siz danışdınız, hər biri bir-birinə bağlıdır təbii ki. Bəs bunun düzgün təşkili, satın almanın düzgün təşkili müəssisələrə hansı üstünlükləri verir, üstünlükləri satın almanın? Bu da yaxşı bir məsələdir. Ümumiyyətlə, satın alma nəyə lazımdır bir biznesə? Tam doğru. Yəni, bayaqları siz vurguladınız ki, bu yeni sahədir. Sözsüz ki, yeni sahə Azərbaycanda daha öncə necə baş verdi satın alma? Qısa olaraq onu deyim ki, tam aydın təəssürat yaransın. Deyək ki, adətən şirkətlərdə, müəssisələrdə rəhbərin, bir üst rəhbərliyin bir yaxın qohumu olurdu adətən. Onu təyin edirdi. O bir çox işlə məşğul olurdu. Bir çox halda hətta satışla məşğul olurdu, satın alma ilə məşğul olurdu. Ona görə, ümumiyyətlə, bunun birinci dəyəri görsənmirdi ki, bu adam nədir. İkincisi də ki, xüsusi bir ehtiyac görülmürdü ki, bir xüsusi komanda ayrılsın. Amma şirkətlər böyüdükcə başa düşdülər ki, bu belə deyil. Çünki belə bir zehniyyət var ki, adətən müəssisə rəhbərlərində, ümumiyyətlə biznesdə ki, satış qazandırır. Amma bu bir növ aldadıcı bir məsələdir. Çünki çox vaxt satanda deyil, alanda qazanmaq lazımdır. Yəni, siz, məsələn, bu günləri biz deyək, xammal alırıq. Deyək, bizə satışdan bir data daxil olur ki, məsələn, mən bu məhsul satmaq istəyirəm marketlərdə. Tamam, hansı bir qiymət formalaşdırır. Amma o qiymətin formalaşması bir növ bizdən asılıdır. Çünki mən bu xammalı
şərt olaraq deyirəm, 100 manata yox, 120 manata alsam, siz artıq heç onu sata da bilməyəcəksiniz. Yəni, bu günləri qiymətin formalaşmasında, bu son məhsulun deyək ki, vitrindən alınmasında dəyəri yaradan bizik, satın alma komandasıdır. Biz, məsələn, qlobalda baxanda, yəni bir çox hallarda hətta məsələn böyük şirkətlərin özündə bu günləri top pozisiyalara, hətta CEO pozisiyalarına, idarəedici vəzifələrə təhsil zənciri peşkarlar təyin olur. Məsələn, Apple-ın olsun, Apple-ın bugünkü CEO-su Tim Cook sırf təhsil zənciri, yəni satın alma belə deyək, direktor olub və bu günləri o pozisiyaya təşkil edir. Sizin də böyük şanslarınız var, xəbəriniz olsun. Və yaxud da digər, məsələn, böyük şirkətlərdə baxsaq, Procter & Gamble olsun, yəni orada da eyni qaydada. Çünki siz bu zəncirin içindən çıxanda, siz logistikanı biləndə, siz ambarı biləndə, siz deyək ki, istehsalatı biləndə artıq harda xərcləri azaltmaq lazımdırsa, siz onları görürsünüz. Və sizin deyək 10% qənaətiniz sonda şirkətə bir çox böyük bir mənfəət qazandırır. Yəni, amma gəl Apple'dan danışanda, yemək demişkən, Tim Cook gələn kimi fikir verdin, Apple'da qənaət başladı. Artıq sən USB o başlıqları charger üçün ala bilmirsən, əlavə pul ödəyib almalısan və s. və ilə. Əslində şirkəti zəiflətdirmədi, ya, kifayət qədər yaxşı pul qazandırdı Apple üçün. Mən başqa bir məsələyə aydınlıq gətirmək istəyirəm. Siz şirkət qurulandan sonra gəlib bu işin başına keçmişsiniz. Üstünə uzun illər keçib, yəni müəyyən zəncirlər qurulmuşdu artıq. Mən birisi nəyə soruşmaq istəyirəm? Yeni qurulan biznes var, təchizat zənciri də elə bir şeydir ki, bütün bizneslər üçün lazımdır, faydalıdır və Azərbaycanda bunun peşəkarları varmı? Bunu doğru, düzgün quran şəxslər mövcuddurmu? Və onların sayı nə qədərdir? Yəni, peşəkarlıq məncə bu ölkədə, ümumiyyətlə, peşəkar mütəxəssis biraz sıxıntılıdır. Bunu açıq qəbul edilməlidir. Almada... Ümumiyyətlə, bütün sahələrdir. Yəni, bizim gördüyümüz odur ki... Bizim istər radio sayısında da belədir. Yəni, ümumiyyətlə, biz deyək ki, mən komandaya haradasa bir 6 ayda qoşulmuşam və biz müəyyən bir islahatlar aparırıq, deyək. Davamlı olaraq elanlar veririk, iş elanları veririk və intervyular keçiririk və əmək haqqlar da ölkə reallığında bazar qiymətlərində də yuxarıdır. Amma çox təəssüf ki, yüzlərlə CV gəlir, istədiyimiz namizədləri tapa bilmirik. Bu peşəkarlıq məsələsi çox sıxıntılıdır, dediyim kimi. Çünki bunun da zəncirin qurulmasını öyrənmək istəyirəm. Yəni, qura bilən adam var bu zənciri? Çox azdır. Olanlar da belə deyim də, siz vuruladığınız kimi, müəyyən hissədə zəncir uğurlu olur, daha idarəçi hissəyə keçir. Yəni, təhsilat zəncirində qalmır. Keçir idarəçi pozisiyaya, şirkət rəhbəri olur, öz biznesində qurur, ayrılır, belə deyim. Çünki bu zəncir artıq qurdursa, bunun bəzən də bazarda, belə deyim də, tam da bazara olmur. Çünki heç çox da böyük şirkətlər belə bir mütəxəssisi axtarmırlar da. Sıxıntı bəzən burada yaranır. Amma sözsüz ki, var belə peşəkarlar bazarda. Az sayda olsa da var. Amma yaxşı da maaş təklif eləmirlər də. Mən onlardan maaş məsələsinə gəlcəyim. Ümumiyyətlə satın alma menecerin nə qədər maaş almalıdır ki, siz istədiyiniz və yaxud nə qədər təklif olmalıdır ki, bəlkə də bu sual sizlik deyil, amma ümumi sadəcə fikriniz var. Söz edir, həm soruşan, deyir, nə qədər çox olsa qədər yaxşıdır. Aydın məsələ, okey. Amma bazar reallığı var da, yəni bir satın alma menecerin təxminən yuxarı aşağı nə qədər olur maaş? Rəqəm səslənirək bəlkə düzgün olmaz. Niyə, düzgün olar, nə var ki burada? Nə qədirəm? Çünki bunlar hamısı asılıdır həmin şəxsin, həmin menecerin iş yükündən asılıdır. Əgər şirkət kiçik orta bizneslə fəaliyyətlə məşğul olursa, yəni illik dövrəsiz milyon manat deyilsə bu şirkətin, burada sözsüz ki, böyük bir əmək haqlar gözləmək düzgün olmaz. Pozisiyası menecer də ola bilər, direktor də ola bilər. Amma böyük holdinglərdən söhbət gedirsə, illik milyonlarla, 10 milyonlarla dövrəsi olan şirkətlərdən söhbət gedirsə, burada sözsüz ki, əmək haqları, məsələn, əmək haqqı məsələlərinə çox həssas yanaşıram və tərəfdarıyam ki, işçi işləyirsə və dəyər yaradırsa, ona müvafiq bir əmək haqqı olmalıdır. Bu tək əmək haqqı ilə limitlə olmamalıdır. Burada ilin sonunda müəyyən bonuslar olmalıdır, doğru düzgün KPI-lər qoyulmalıdır. Deyək ki, işçinin qarşısında doğru düzgün hədəflər qoyulubsa, işçi bu hədəflərə çatıbsa və hətta şirkətə bir fayda qazandırıbsa, deyək bir cost saving eləyib, xərclərə qənaət eləyibsə, bunun bir dəyər olmalıdır və əgər rəqəm istəyirsinizsə, ortalama HR-lar məndən incirməsin. Yəni, rəqəm yəni menecer söhbətindən gedirsə, minimum 4-5 min manatdan söhbət gedir. Yəni, bundan aşağı artıq sualdır. Yox, mən başa düşmədim. Bizdə belədir, yoxsa belə arzuluyuruq? Yəni, yox, böyük şirkətlərdə bu rəqəmlər təklif olunur əslinə qalsa. Dediyim kimi, bu doğru düzgün bu işi quran, şəffaf təmin eləyən və
şirkətə dəyər yaradan üçün, yəni əmək haqqıları büdcəsi bu qədərdir. Yəni təklif edən şirkətlərdə var. Həqiqətən əslində belə baxanda kifayət qədər yaxşı məbləğdir. Çünki sən bu məbləği verirsən, faktiki olaraq düzgün seçdiyin adam sənin şirkətin üçün qənaət eləyir və sən bundan da çox pul qazanırsan. Danışır biznes. Auto FM-də tam vaxtında danışır biznesdə bu dəfə qonağımız yenidən təqdim edeyim, Elgün Məhəmmədəlizadədir, satın alma direktoru kimi fəaliyyət göstərir və biz satın alma bu işini necə qurmaq, bu zəncirini necə qurmaq lazımdır ki, problemlər olmasın şirkətdə və keyfiyyət özünü göstərsin. Müəyyən suallara cavab tapmışıq, indi bir çox çətin sual var, dünəndən cavabını axtarırıq, Melinay o sualı sizə ünvan edəcək. Satın alan təşkilatların almaq istədiyi mallara görə təklif verən təchizatlardan nümunə istəməsi həm özəl, həm də dövlət satın almalarında təchizatçılar üçün problem yaradır. Bu nədən irəli gəlir? Nəyə görə belə hallar baş verir? Belə deyim də, bu nümunələrin istənilmə məsələsi biraz qarışıq məsələdir, belə cavab verim. Çünki bunu məncə ayıraq dövlət və özəl olaraq baxaq prosesə. Özəl şirkətlərdə sözsüz ki, bunu istəyirik bəzi hallarda ki, mən çox da tərəfdarı deyiləm. Çünki bu sahədə 15 ildir və fərqli müəssisələrdə bu kimi hallarla rastlaşmışıq. Nə üçün mən tərəfdarı deyiləm? Çünki nümunə istənilməsi o vaxt baş verir ki, siz bu məhsulu istəyəndə onun göstəricilərini, onun spesifikasiyalarını dəqiq yazmırsınız. Deyək ki, sizə sadə deyim, məsələn, hər hansı bir kompüter sifarişi və laptop sifarişiniz varsa, siz onun spesifikasiyalarını yazacaqsınızsa, daha dəqiq RAM-ı nə qədər olsun, yaddaş tutumu nə qədər olsun. Daha sonra siz hər halda bir şirkətdən, IT şirkətdən demirsiniz ki, nümunə olaraq bir dənə laptop gətirin, baxım görün bu necədir. Sizin bir doğru düzgün tələbləriniz var başdan qoyduğunuz və tələblərə uyğun artıq sizə təchiz edir. Nə yaranır bir çox hallarda? Bəzi məhsullar, deyək ki, bura ola bilər marketing məhsulları daxil ola bilər, ola bilər hər hansı bir material, ola bilər mal material alışı ola bilər. Siz dəqiq spesifikasiya qoymursunuz, detallı təsvir verə bilmirsiniz də. Ehtiyac yaranır ki, mən bunu yazmışam spesifikasiya, amma yaxşı olar ki, bir nümunə də alaq, baxaq. Nümunəni alıb ya test edəcəksiniz, bilmirəm. Bu da artıq biraz gətirib çıxardır təchizatçı şirkətlə sizin aranızda anlaşılmazlığa. Bəzən ola bilər ki, o malı heç daxili bazardan vermir, xarici ölkədən gətirir. Siz çünki bunu bir növ ondan ödənişsiz istəyirsiniz. Yəni sizə deyirsiniz ki, gəlsin bu nümunə, mən bu nümunəyə baxım, test edeyim, uyğun olduğu təqdirdə bunu alacağam. Və bu belə olan halda təchizatçı şirkət öz cibindən bir pul xərcləməlidir, bu məhsulu xaricdən isə gətirməlidir nümunə olaraq. Müəyyən bir vaxt çəkə bilir, müəyyən bir xərcdir ki, buna getmir. Dövlət praktikasında da, yəni qanunvericilik bunu bir mənalı qadağan eləmir, bir növ buraxır tərəflərin öz ixtiyarına, istədiyi təqdirdə verir, deyək ki, təchizatçı şirkət gətirir nümunəni, imtina edirsə də imtina edir. Amma mən dediyim kimi, mən bu praktikanın o qədər də tərəfdarı deyiləm. Yəni, siz yaxşı olaraq ilk öncə nə istədiyinizi, yəni satılan şirkət, satılan tərəf nə istədiyini detallı dəyək göstərsin, bu detallı göstərəndən sonra artıq hər hansı xüsusi bir nümunəyə ehtiyac olmaz. Zaten nümunə istəyirsinizsə belə, dünyada yəni belə bir praktika var. Ola bilər ki, siz hansısa bir, məsələn, biz Braziliyadan bu günləri soya alırıq deyək ki. Soya alırıq və soya imalı ilə məşğuluq. Biz indi hər dəfə nümunə almağımız düzgün deyil. Yəni, bu imkansızdır həmçinin. Orada müəyyən bir keyfiyyəti yoxlayan qurumlar var. Deyək, SGS var və s. Braziliyada? Yəni, qlobalda. Qlobal belə dünya üzərində bir şirkətlər var, beynəlxalq şirkətlər var ki, hansı ki bunların işləri keyfiyyət, yəni, o quality control, yəni keyfiyyətə nəzarətdir. Onlar sizin üçün onun keyfiyyətini yoxlayır, onun bir təsdiqlənmiş bir sertifikatını verir ki, bu məhsulun keyfiyyəti bu qədərdir. Artıq o sertifikat sizdə varsa, siz artıq onun nümunəni alın, yoxlayın, bu həqiqətən də yazılmamın. Artıq əziyyət çəkməyə ehtiyac yoxdur, bəli, ehtiyac yoxdur. İlgün bəy, mən bir sualım var, sizə maraqlıdır. İndiyə kimi hər hansı bir bu satılmada işlədiyiniz zaman qeyri-adi bir təklif gəlib ki, misal üçün, hansı bir şey verir ki, biz bunu istəyirik, görün bu var, bu hardan tapın mənə, yəni və doğrudan da tapmısınız. Olur, əslində qalsa, yəni belə qeyri-adi dediyiniz... Biraz təcrübələndirib ki, dünyada bu da var imiş. Yüzü belə hal-hazırda xatırlamıram, amma olur belə deyim ki, mütəmadi olaraq daxil hansısa bir sorğu. Adətən nə olur? Məsələn, deyək ki, xüsusilə şirkətlər yeni qurulanda, ilk başda hamı həvəsli olur, biraz kassada pul olur, belə deyək. Məsələn, nə olur təcrübəmdə? Deyək ki, bir müəyyən şəxslər üçün bir avtomobil alırıq, müəyyən bir maşın alırıq.
Baxırsan ki, hamı bilir, eşidir, yayılır. Xəbər də ki, ildırım sürətindən yayılır. Orada da deyək, müəyyən bir pozisiyalar olmalıdır. Rəhbər pozisiyalar deyək ki, maşın avtomobili varsa, onun əmək müqaviləsində yazılıbsa ki, bu təmin olmalıdır, alırıq. Aidiyyatsız adamlar deyir ki, mən də maşın istəyirəm. Deyir, maşın sorğuları daxil olur, məsələn. Və yaxud da maşın modeli ilə bağlı olub ki, məsələn, maraqlı ki, mən bu maşını yox, deyək, korporativ maşın olmalıdır, X bir brand. Bu, fərqli bir brand, sport bir modeli istəyir. Yəni, o da bizim verəcəyimiz qərar deyək, sözsüz ki, bu, əgər təsdiqlənibsə, müəyyən inzibati strukturdan gəlibsə, ya üst rəhbərlik təsdiqləyibsə, sual yoxdur. Amma şəxslərin özünün bunu istəməyi biraz bəzən belə maraqlı. Yaxşıdır ki, dizilə və 92 ilə birbaşa işləyən maşın istəmir. Hər ikisi işləyir. Verişindən başlayalım. Spor istəyirəm. özü 92 ilə işləsin. Bir dənə də belə bir məsələ var. Taxıl filan elə bir şeydir ki, məsəl üçün Azərbaycan taxılı Rusiyadan daha çox alır. Keyfiyyətinə görə, yaxın məsafə olduğuna görə. Amma elə məhsullar var ki, onun hardan alınması biraz uzun prosesdir. Yəni, tam oturub qərar vermək filan. Bu qərarlar necə verilir sizin kimi biznes, sizin fəaliyyət göstərdiyiniz bizneslərdə? Məsəl üçün, eyni məhsul Polşada da ola bilər, Almaniyada da ola bilər, nə bilim, Misirdə də ola bilər. Siz qərarı necə verirsiniz ki, bax, buradan alırıq? Tam doğru, çox yaxşı sualdır. Bu artıq gedib çıxır planlama məsələsinə. Ümumiyyətlə, mən fəaliyyət göstərdiyim şirkətlərdə ilin sonuna doğru, hansı ki, növbəti aydan başlayacaq bu proses, deyək ki, 2022-ci ilin sentyabr-oktyabr aylarındakı 2023-cü ilin büdcəsi, şirkətin bir büdcəsi formalaşır, maliyyə büdcəsi. Onun paralelində mən illik satın alma planlarını formalaşdırmağa çalışıram. Mən bunun tərəfdarıyam. Təəssüf ki, bu, yəni, daxili bazarda çox az, bəlkə barmaq sayı qədər şirkətdə var ya yoxdur bu illik satın alma planları. Bu nədir? İllik satın alma planı odur ki, deyək ki, bizim bir şirkətin fəaliyyəti var. İstehsalla məşğuldur, buğda emal eləyir. Aylıq bir həcmlərimiz var. Mən artıq işimi elə qurmalıyam ki, planımı elə qurmalıyam ki, əgər bu mənə lazımsa may ayında bu məhsul, bu xam mal, bu hansısa bir avadanlıq, mən bunu almağım üçün mənə bir lead time, bir müddət lazımdır. Siz vurguladığınız kimi, bu məhsul Avropadan gəlsə, xüsusilə indi bilirsiniz ki, bu logistika problemi çox ciddi bir problemdir və bu aylarla davam eləyir. Pandemiya vaxtı xüsusilə bu ciddi sıxıntısını çəkdik. Və yaxud da, məsələn, biz hal-hazırda deyək, kənd təsərrüfatı texnikalarını alırıq, traktorlar, kombaynlar, qoşqular. Məsələn, bu günlər sizin istəyirsiniz ən baha qiymət alın, nə mənada? Yəni, deyin ki, satdığınızdan da iki qat bahasını verməyə hazırlıq şirkət olaraq. Zavod deyək ki, bu 7 ay çəkəcək. Yəni, 7 aydan tez biz bu traktoru sizə verə bilməyəcəyik. Artıq siz bunu planlamada nəzərə tutmalısınız. Məsələn, mən həmişə otururam, deyək ki, komanda şəklində bu istehsal şöbəsi ilə, ambar şöbəsi ilə ki, siz bunu istəyirsiniz sizə, məsələn, yazda, məsələn, biz neynədik? Növbəti ilin yazında olan texnikaları biz bu ildən artıq almalıyıq. Daha doğrusu, bu ildən sifarişini verməliyik. Çünki sifarişi yerləşdiririk, ödənişini edirik və 7 ay oturub gözləməliyik ki, bunlar Amerikadan gələcək, ya Avropadan gələcək. Yəni, bu hər şey başlayıb planlamada. Biz çalışırıq ki, maksimum dərəcədə dəqiq vaxtları, bütün detalları planlayaq. Planlama olandan sonra artıq sözsüz ki, bəzən o planın kənarında olan alışlarımız da olur. O halda biz artıq qərar necə veririk? Deyək, təklif var Almaniyadan, təklif var Polşadan və yaxud təklif var daha bizə uyğundursa sözsüz ki, tələblər Türkiyədən. Hə, müqayisə edir ki, Almaniyadan gələn bir ay yarıma gələcək, Türkiyədən gələn iki həftəyə mümkündürsə və tələbimiz ödəyirsə, sözsüz ki, o lead time, yəni çatdırılma vaxtı bizə önəmlidirsə, ən qısa hansını çatdıra biləcəksə onu almağa çalışırıq. Yəni, qərarlar bir növ bu cür veririk. Ümumiyyətlə, mən sənə deyərim ki, Rəhmində, satılma meneceri bütün sahələrdən tam 100%-də olmasa, ən azı bütün sahələrdən bir balaca bilikli olmalıdır. Misal üçün, son zamanlar hələ bizim öz peşə sahibimizlə əlaqədar olaraq radiolarda hər hansı bir istərsə sponsorship məsələləri olsun və yaxud da ki, reklam yerləşdirmələri olsun, biz satın alma menecerlərindən artıq üzləşirik. Yəni, bu məsələlər var, yəni təkliflər alırlar və s. və yaxud. Və adama qəribə yəyək ki, bu satın alma, yəni təzə-təzə qəribə yəyək ki, bu sizin, yəni, görürsək ki, satın alma sənin əyində danışıq. Yəni ki, radionun faktiki olaraq yaradanlardan biridir, yəni bilirlər ki, nə var. Sahəni bilir. Onun yenə çətin və amma çox maraqlı sahədir ki, yəni, ən azından sən bütün sahələrə aid olan, yəni şirkətin qollarında olan bütün sahələri ən azından belə deyək də, tam 100%-də bilməsən, 20-30% bilməlisən ki, danışıqlar aparasan düzgün. Yəni, orada necə elə
daha belə deyim böyük şirkətlər yanaşmaları nasıldır? Kateqoriyalara bölürlər, okay. Bu kateqori menecment olaraq. Deyək ki, bir sözsüz ki, bir nəfərin siz çox doğru vurğuladınız ki, aldığın məhsulu, aldığın xidməti bilməlisən. Bəli. Çünki ilk öncə siz təmasda olan tədarükçülərlə və onlar sizi yəni aldada bilər və yaxud daha aşağı keyfiyyətli məhsul verə bilər. Sözsüz ki, biz aqronom ola bilmərik. Mən aqronom deyiləm və yaxud da çünki mən son deyək ki, 5-6 ildə bu aqro sektordayım daha çox. Amma məsəl üçün buğdanın yağış yağanda glutenin itməsi məsələsini ilk dəfə sizdən eşitdim. Yəni aqronom deyilsiniz, amma bunu bilməliyəm çünki bu günləri bazar araşdıracaq ki, bu deyək bizim indi orada klaslar 3-cü klas buğda qıtdı, səbəbi nədir? Yağıntılardır və yaxud da yəni biz onu bilməliyik çünki bunu alırıq o müəyyən səviyyədə o bilgilərə sahib olmalıyıq. Amma çox böyük holdinqlər bunu necə bir növ çözürlər, bunu həll eləyirlər. Qruplara ayrılar. Deyək bir satın almaçı sırf məşğul olur, deyək ki, xam malla. Bir satın almaçı elektrik mallarından, bir satın almaçı indirekt dediyimiz İxtisaslaşıblar. Yəni ixtisaslaşma üzrə gedirlər. Bu pis deyil, yaxşı bir şeydir, yox? Bu yaxşıdır, amma bu gətirib çıxardır ki, məsələn, bu günləri 5 nəfərin, 10 nəfərin gördüyü işi 50 nəfər. Məsələn, mən bilirəm, daha çəkmək istəmirəm. Yəni mənə görə tamam, resurs dəhşət sərf olunur bura. Məsələn, 50 nəfər bir şirkətin satın almasından məşğul olur, bir zavodun. Yəni biri sırf elektrik mallarına baxır. Hətta elektrikin özünü bölür bəlkə, nə bilim, tavandakı işıqları bir nəfər alır. Xam mal içində bir dənə qatqını kim alır, digər qatqını kim alır. Sözsüz ki, bu yanaşma asılıdır. Yanaşmadan asılıdır. Və daha çox belə deyim də marketlər şəbəkəsində bu kateqoriyalaşma olur. Biz də çalışırıq hansısa bir mənada bunu eləyə, amma çox belə detallı xırda hissələrə bölünməsi biraz sualdır. Nəyə görə sualdır? Adam ixtisaslaşır məsələn sırf IT mallarını almaq üzrə deyil, kariyerasını 10 ilini sərf edir buna. Çünki hər sahənin özü bir spesifikliyi var. Sonra keçib başqa bir şirkətdə deyək deyəndə ki, xam mal al, o biraz görürsün ki, çətinlik çəkir. Yəni tam da formalaşmır belə deyim. Ona görə mən bölgələrin o qədər tərəfdarı deyiləm, amma dedim ki, bu da müəssisənin fəaliyyətinə asılı olaraq ola da bilər. Yəni bir zənglə misal üçün deyək ki, harda ucuz kompüterlər ala bilmək istəyirəm. Belə bir dostunuz olmaq istəyirsinizsə mütləq bir dostunuzun biri satlanma menecer olmalıdır. Bunun çətinliyi odur ki, məsələn, qohum, əqrəba hər dəfə zənə zəng gəlir. Sən bilərsən, hər dəfə gedir. Bu falan şey harda ucuz satılır. Bəli. Amma sizin sahə elədi ki, qohum, əqrəbalıq iş yoxdur sizə, mən bilən. Yox, yox, ucuz qiymətlər soruşması. Laptop lazımdır. Satılma menecer axı bilir harda nə var ucuzda, yəni o görə. Çalışıq, deyək ki, başı daqlatqalar lazımdır, bilmirsə harda ucuz alır. Doğrudur, doğrudur, elədir. Yəni biz özümüz də artıq bu müəyyən çevrə var deyək, təhsil zənciri. Biz mütəmadi olaraq belə bir community-ndə formalaşdırmağa çalışırıq. Təhsil zənciri peşəkarları mütəmadi yığışırıq. Yəni ölkədə bu sayda fəaliyyət göstərən. Orada elə dosta nəsə lazım olanda falan bilirəm ki, falan dostum deyək, təkər alışını eləyib, ona zəng edib, ondan soruşur. Onlar mənə zəng edirlər müəyyən soruşurlar. Biz isə avtomobillə bağlı ən əsas Hyundai-dirsə ən ucuz ehtiyatları harda almaq lazımdır, onu bilirik. İndi Rəhman sizə deyəcək. Hyundai Azərbaycan proqramımızın sponsorudur və orijinal ehtiyat hissələrinin keyfiyyətli alternativi olan PL2-ni təklif edir sizə. Siz bununla büdcənizi 50% qənaət edirsiniz. İndi düşünərsiniz ki, bu PL2 nədir bizə təklif edirlər. Ondan sonra gəlib orijinal alaram. PL2-yə 1 il və ya 20 min kilometr zəmanət var. Yəni, əmindirlər keyfiyyətdən, ona görə bu zəmanəti verirlər. Olur ki, Hyundai Azərbaycanla maraqlanın. Ulduz deyirəm, 989 Hyundai Azərbaycanın nömrəsidir. Ən ucuz mənşəl texnikasını və sərfəli kətləri hardan almaq lazımdırsa, onu indi isə Milinay deyəcək. Təbii ki, Baku Elektronikstan belişimizin sponsoru sizə bütün kondisionerləri ilkin ödənişsiz, faizsiz tam 24 aylıq kreditlə təklif edir. Kampaniya avqust ayının 15-nə dək davam edəcək. Ətraflı məlumat üçün isə 143 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Növbəti araşdırmalarınız isə göstərir ki, ən yaxşı bank təklifini isə belişimizin baş sponsoru ABB sizə təklif edəcəyiz. Dostlar, ABB-nin indi bütün ehtiyaclar üçün lazım olan nağd pul kreditini çox rahatlıqla əldə edə bilərsiniz. Rəsmi gəliniz varsa ABB-nin istənilən filialına müraciət etmə imkanınız var. 20 manata qədər məbləği isə heç filiala getməyə də ehtiyac yoxdur. Elə onlayn sifariş etmək mümkündür. Onlayn isə krediti sifariş etmək üçün abb.defix.bank.az saytından əldə etmək mümkündür. Və sonda Elgün bəy ilə bir mövzunu da danışaq. Təxminən 2-3 dəqiqə vaxtımız var maksimum. Azərbaycanda satın alma mütəxəssisləri harda yetişirlər? Universitetlər yetişdirmir bu bir mənalı və məncə və ən problemli sahədir. Xaricdə belə bir təcrübə var? Var, universitetlər var. Bizdə də başlayıb bu təcrübə.
Diplomatiya Akademiyasında var, sabah gruplarında, texniki universitetlər keçən ildən başlayıb belə deyim bu tədris. Sadəcə magistr dərəcəsindədir hələ ki. Bu bir mənalı və bizim ən böyük bir növ yaralı yerimizdir bu təhsil rəhbərlərinin ki, bazarda axtaranda onun məktəbi yoxdur. Hə, ölkədə nə tendensiya başlayıb? Beynəlxalq sertifikatlaşma məsələləri çıxıb ki, məsələn bu sayda SIPS sertifikatı var. Daha çox onu hazırlaşırlar və kifayət qədər şəxslər artıq alıb. Yetişir şirkətlərdə bunun yaxşı və pis tərəfi var. Əgər sizin rəhbəriniz bu sahədə peşəkardırsa, bu sahədə təhsil alıbsa xaricdə və yaxud bu sertifikatları əldə edibsə və doğru düzgün satın almanı tətbiq edirsə, siz orada yetişə bilirsiniz. Yox, məsələn, mən çox tanışlarım da var, dostlarım da var. Bəzən məndən inciyirlər. İşləyib bir 10 il, 15 il bir şirkətdə özü bildiyi qaydada işləyib, həll eləyib məsələləri, açıb onun deyə kitabını oxumayıb ki, mən düz mü edirəm, səhv mü edirəm. Deyirəm, mənim 10 il, 15 il təcrübəm var, mən yetişmişəm. Mən deyirəm, təəssüf, sən yetişə bilməmisən. Yəni 10 il, 15 il işləmişsən, amma sən səhv istiqamətdə getmisən. Çünki hər təbiətdə də belədir. Yəni ağaclar özü belə, məsələn, biz çünki əvvəlki işim bağçılıq sahəsi olub. Ağacları biz ilk 1-2 ilində o telli tərbiyə deyirlər. Ağacları müəyyən bir istiqamətdə düz boyatması üçün müəyyən bir budama aparırlar, müəyyən bir məftillərlə bağlayırlar. Yəni insanın yetişməsi də belədir. Siz o ilkin olaraq başladığınız təcrübəyə başladığınız yerdən düzgün yetişməsəniz, istəyirsiniz 100 il təcrübəniz olsun, düzdür, istiqamətə gedəcək. Yəni belə deyim, şirkətlərdə yetişir bu günləri təhsil mütəxəssisləri, amma sözsüz ki, bu günləri imkan var ki, bu digər resursları əldə eləsinlər, beynəlxalq təcrübəni ən az oxusunlar. Yəni belə yetişmə gedir. Çətin də olsa çalışıq biz də öz bu faydamızı verə, təlimlər keçirəm mən bu sahədə, həm individual, həm şirkətlərə. Ki, yəni yetişdirək, müəyyən bir prosesdə keçirək. Siz özünüz təlimlər də verirsiniz. Bəli. Maraqlı bir məsələdir. Ergü, mən də deyirəm axı, Ergü bəy hardan belə rahat? Təlim verən insan həmişə belə rahat danışır və hər şeyi çox belə detallı izah eləyir. Bu çox əla bir məsələdir. Ona görə deyir, məndən soruşsa elə dünya ikinci dəfə gəlsəydim, kim olmaq istəyərdim? Mən deyir, artıq elə bir edukasiyası, adam sirki deyir, çatlamada olub. Həqiqətən də yorulmayasınız, biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və sizə daha yaxşı kadrların yetişməsi də bilir ki, böyük rolunuz var tədrislə bağlı. Əslində mən zarif edirəm, bilirim ki, siz tədris eləyirsiniz. Bu barədə də sizə uğurlar arzulayırıq ki, şagirdləriniz, tələbələriniz çox olsun. Ki, bütün şirkətlərdə necə lazımdır işləmə qaydaları hamısı da öz yerinə yetirilsin. Çox sağ olun, minnətdarıq sizə. Cavid, Rəhman, Melinay aparıcı qismində, Elgün Məhəmmədəlizadə isə qonaq qismində bugün satın almalardan danışdıq. Biz də bir şeylər öyrəndik, düşünürəm ki, sizin üçün də faydalı oldu. Və salam, bugün efirimiz burada bitir. Sabah səhər saat 8-də yenidən AvtoFM-də görüşərik. Danışır, biznes.